Rusiya Ukraynanı işğalə başladı. Rusiya qüvvələri Ukraynaya geniş miqyaslı hərbi hücuma keçib. İri şəhərlərdə raket zərbələri və partlayışlar qeydə alınıb. Rusiya prezidenti Vladimir Putin xəbərdarlıq edib ki, hər kim Rusiyaya qarışmağa cəhd edərsə, Moskva dərhal cavab verəcək. Putin Ukraynanın şərqindəki Ukraynalı əsgərləri silahı yerə qoymağa və evlərinə qayıtmağa çağırır. Ukraynanın xarici işlər naziri Rusiyanı geniş miqyaslı müharibəyə başlamaqda ittiham edir və BMT-ni onu dayandırmaq üçün mümkün olan hər şey etməyə çağırır. Amerika prezidenti Joe Biden böyük insan tələfatı proqnozlaşdıraraq buna görə dünyanın Rusiyanı məsul tutacağını deyib. NATO rəhbəri Jens Stoltenberg deyir ki, bu bu dəhşətli zamanda Ukraynanın yanında də və bütün müttəfiqlərini müdafiə etmək üçün əlindən gələni edəcək. Ukrayna prezidenti Volodimir Zelenski daha əvvəl demişdi ki, işğal Avropa qitəsində böyük müharibənin başlanğıcı ola bilər. BMT Təhlükəsizlik Şurası Rusiyana əməliyyatları dayandırmağa çağırıb. Dünya liderləri həftələr boyu Rusiya prezidenti ilə danışıqlarda diplomatik səylər göstərdilər, amma belə görünür ki, Ukraynaya geniş miqyaslı hücumu Putin lap əvvəldən planlaşdırmışdı. Ukraynanın böyük şəhərlərinin yaxınlığında raket zərbələri və partlayışlar səsi dəmlənir. Hücumların harada baş verməsi ilə bağlı da çoxlu məlumat var. Paytaxt Kiyevi tərk etməyə çalışan sakinlərə görə uzun tıxaclar yaranıb. Digərlərinin metrolarda sığınacaq tapdıqları deyilir. Cuma axşamı günü Rusiyanın milli valyutası avro və dollar qarşısında 10% dəyərlərək tarixi minimumu yeniləyib. Moskva birjası bütün valyuta ticarətinin təxirə salındığını elan edib. Üzəri işarələnmiş Rus ordusuna məxsus zirehli texnikalar Kherson vilayətinin Kakhovka rayonuna doğru hərəkət edir. İzlədiyiniz üçün təşəkkür edirik. Qəssəmən ətri YouTube kanalına abunə olmağı unutmayın.